Dostlar. Nə gözəl olmusan ay gəlin. Sənə baxanda gözlər qamaşır gəlin. Sənə bu xına libası əcəb yaraşıb gəlin. Duaların hasil olmuş, əllər açmışsın ay gəlin. Barmaqların tutsun xına, yaraşmısan gözəl dona. Tanrıdan bir arzum var, olasan səni göyçək ana. Gül çiçəyi açmışsın ay gəlin. Evinizdə duz çörək, dəyərli bəyimizi bəxtəvər görək. Gəl ay gəlin, gəl ay bəy, qədəmləriniz mübarək. Aşıq çalar saz ilə, bülbül oxur avaz ilə. Xına günüdür ay qızlar, gəlin gəlir naz ilə. Gürültülü alqışlarınız gəlsin mənim dəyərlilərim. Çox sağ olun xanımlar. Gəlinimiz, bəyimiz buyur edib əyləşsinlər. Xına cənnət nemətidir. Xanım Fatiməyə Zəhradan bizlərə yadigar qalmış çox gözəl bir el adətidir. Xınanın qoxusu cənnət qoxusudur. Gözəl xanım, xınan mübarək olsun mənim əzizim. Mən analara göz aydınlığı verirəm. Gözləriniz aydın olsun deyirəm. Oğul anası evinə gəlin gəlir. Qız anası qızına xına gəlib. Bugün hər iki ananın arzularının çın olduğu çox gözəl bir gündür. İstərdim ki, hər iki ana yaxın gələrdi yanıma. Bu cavanlara öz xeyir duanızı verərdiniz, öyüdlərinizi deyərdiniz. Allah sizin övladlarınızı xoşbəxt və bəxtəvər eyləsin. Amin. Ömürlərini, günlərini ağbəxt eyləsin inşallah. Oğul anası, qız anası yaxın gələrdiniz yanıma. Buyurun, ürək sözlərinizi eşidək, gözəl xanım sizdən. Deyirəm, bu iki cavancı Allah xoşbəxt eləsin. Qoşa qarısınlar, bir yastıqda qocalsınlar, oğullu qızlı olsunlar, gözəl baxtları olsun. Nə deyim özgə? Bir-birlərini sevsinlər, bir-birlərini başa düşsünlər. Amin inşallah. Bir gürültülü alqışlar gəlsin xanımlar. Maya xanım, siz hardasınız? Yaxın gəlin. Təbriklərinizi deyin. Təbrik eləyirəm, xoşbəxt olsunlar. Nətər deyim, bəxtəfərlərin bəxtəfəri olsunlar inşallah. Evlad sahibi olsunlar, bir-birlərini başa düşmüş olsunlar inşallah. Belə nümunəvi ailə olsunlar. Biz də baxaq, nətər deyim, sevinək, fəxr eləyək. Amin inşallah. Nə gözəl duadır mənim əzizlərim. İstərdim ki, bu çörəyi bir əllə kəsərsiniz. Bu çörək bərəkət rəmzidir. Baxaq görək, ən çox hansı tərəfə düşəcək? Hazırsınız? Bir, iki və üç. Ay maşallah olsun. Görürsünüz ki, oğul anasına düşdü. Gəlinimizin ayağı necə ruzili, bərəkətlidir. Getdiyi ocağa ruzi aparıb, bərəkət aparıb. Xoşbəxt olsunlar inşallah. Gəlinimiz görəsən əlini açacaqmı xınasını yaxmağa? Açmır. Gəlinimiz deyir ki, qaynanam gəlsin, mənim şirinliyimi versin, nəməlimi versin. Sonra isə əlimi açacağam, xınam yaxılsın. Aç əlini ay gəlin. Aç ki əlin xınalansın, aç ki ömrüm mənalansın. Sənə baxan bu xanımlar bu xınadan pay aparsın. Aç əlini ay gəlin. Gəlimiz açdı əlini. Axır ki, bir gürültülü alqışlar gəlsin. Xınamızı kim yaxacaqsa gözəl gəlinimizə yaxın gəlsin həmin xanım. Bu elə bir xanım olmalıdır ki, oğul tərəfindən olmalıdır, evli olmalıdır. Eşikli, xoşbəxt və uşaqlı olmalıdır. Gəlimizdən soruşmaq istərdim bəyimizin adını desin. Bir uca səsdən hər kəs eşitsin görək bəyimizin adı nədir? Elgün. Elgün. Gürültülü alqışlar gəlsin Elgün bəyin şərəfinə. Və həmçinin də bəyimizdən gəlimizin adını soruşmaq istərdim. Gülgün. Bir gürültülü alqışlar da gəlsin Gülgün xanımın şərəfinə. Maşallah olsun ki, bu cavanlar bir-birinə yaraşdığı kimi adları da bir-birinə çox gözəl yaraşır. Elgün bəy və Gülgün xanım, xoşbəxt olasınız inşallah. Xınavızı gəlin yaxın xahiş edirəm, gözəl xanım. Ayranın üzlü olsun, duz tökək, duzlu olsun. Gəlimiz gedən ocaq, oğullu, qızlı olsun inşallah. Amin deyən cəmi dilləriniz var olsun mənim əzizlərim. Gürültülü alqışlar gəlsin, xahiş edirəm. Və subay xanımlar yaxın gələrdiniz mənim əzizlərim, sizlər üçün olsun inşallah. Gəlimizin duvağını qaldıracağıq. Subay xanımlar, yaxın gəlin, çox xahiş edirəm. Tez-tez vaxtımız gedir mənim əzizlərim. Mən dedikcə amin deyin, gözəl xanımlar, sizlər üçün olsun inşallah. Başın dövlətli olsun, gözəl gəlin. Yanın həm oğullu, həm qızlı olsun. Amin. Dəyərli bəyimizin cibləri hər zaman dolu, canı da sağ olsun inşallah. Amin deyən cəmi dilləriniz var olsun mənim əzizlərim. Subay xanımlar, hərəniz bir çimdik bu düyüdən götürəcəksiniz. Gecə yatanda başınızın altına qoyacaqsınız, yaxşıca yatacaqsınız. Demirəm nə yuxu görəcəksiniz. İnşallah ki, xeyirli yuxu görəcəksiniz. O ki oldu yuxunuzda məni görsəz, bu o deməkdir ki, bu yaxınlarda sizin üçün də bu xınayaqdı qurulacaq. Və xınavızda da özüm gəlib iştirak edəcəm inşallah mənim əzizlərim. Buyurun. Qayanamız yaxın gəlin, xahiş edirəm. Nur üzlü gözəl xanım. Nə gözəlsiz maşallah. Yaxın gəlin mənim yanıma. Bu düyünü sizə təqdim edirəm. Demək istəyirəm ki, toydan sonra aş qonaqlığı verəcəksiniz. Bu düyünü də o aşa qatarsınız ki, qız evinin bərəkəti sizin də qazanda qaynasın. Qazanlarınız hər zaman qaynar olsun. Bu düyünü də aşıracaqsınız. Budavızı da çağırırsınız. Gələcək sizə kömək eləyəcək inşallah. Çox mübarəkdir. Amin inşallah dəyərli xanımlar. İstərdim ki, gəlsin haqşda ritmimiz. Hər kəs uca səsdən haqşda desin mənimlə bir yerdə. Hazırsınız mı? Hal almağa gəlmişik, şal almağa gəlmişik. Biz oğlan adamıyıq, aparmağa gəlmişik. Yedin oğul qaynana, doğdun oğul qaynana. Oğlum bir gözəl sevib, gözün aydın a qaynana. Həyatı yonca quda, divar boyunca quda. Kızımı elinden aldım, ağla doyunca quda. Tut ağacı tuttudur, dibi yaman ottudur. Bu meclisin kızları, üzleri yaman nurludur. Samavarım kızıldı, yetti yerden sızırdı. Deyiblər ki beyimizin xasiyyəti qızıldı. Qızıl üzü laxladı, verdim anam saxladı. Qurban olum anama, məni tez adaxladı. Bu dağdan açmaq olmaz, narıncı başmaq olmaz. Bir quru sözdən ötrü Elgünlə dalaşmaq olmaz. Əzizinə mərd ola, insan gərək mərd ola. Kaş ki bütün oğlanlar bu bəylər kimi mərd ola. Göydə ulduz 50-dir, 50-si də bəllidir. Bizim bu qaynananın nur üzündən bəllidir. Bizim elin qızları, işvələri, nazları, özləri şirin dillidir. Agentli baldızları, dəvələr alçaq gedər, qolunda qolçaq gedər. Bizim elin qızları ərə utancaq gedər. Gəlin oturub daş üstə, saçını töküb yar üstə. Elgün deyir dur gedək, Gülgün deyir baş üstə. Gör nə gözəl pişmişəm, mis qazanda pişmişəm. Qurban olum Allaha, mış yerə düşmüşəm. Əzizinə mərd ola, insan gərək mərd ola. Çox sağ olun ənnəzlərim, haqşda dediyiniz üçün. Çox mübarəkdir xınavız gözəl xanım, xoşbəxt olasınız inşallah. Xınamızı yaxdıq bəstirə-bəstirə. Xəbər verin düşməninə, dostuna. Dostlar görüb şad olur, düşmən görür, xar olur. Xınavız mübarək, mübarək olsun mənim əzizlərim. İstərdim ki, xanımlar, şamları götürərdiniz. Xınayaqdı mərasimimizi davam edirik rəqslərimizlə. Yüksek yüksek tepelere ev kurmasınlar. Yüksek yüksek tepelere ev kurmasınlar. Aşrı aşrı memlekete kız vermesinler. Aşrı aşrı memlekete kız vermesinler. Babamın bir atı olsa binse de gelse. Babamın bir atı olsa binse de gelse. Annemin yelkeni olsa atsa da gelse. Annemin yelkeni olsa atsa da gelse. Kardeşlerim yollarımı bilse de gelse. Kardeşlerim yollarımı bilse de gelse. Uçan da kuşlara malum olsun, ben annemi özledim. Hem annemi hem babamı, ben köyümü özledim. Hem annemi hem babamı, ben köyümü özledim. Hem annemi hem babamı, ben köyümü özledim. Şamları qoyuruq stolun üzərinə. Rəqslərimiz davam edir. Gəlinimiz, bəyimiz istərdim ki, sentrə gəlsinlər, xahiş edirəm. Əl-ələ tuturuq xanımlar, yallı gedəcəyik. Kızım sevdiğinle yaşa dolasan, ömür boyu birge xoşbəxt olasan. Kızım sevdiğinle yaşa dolasan, ömür boyu birge xoşbəxt olasan. Gelinlik yaraşar qadına, bax çatdın sən muradına. Gəldik toyuna bisadına bugün biz. Gelinlik yaraşar qadına, bax çatdın sən muradına. Gəldik toyuna bisadına bugün. xoşbəxt vurun başa sevənlər. Sevgi baxmaz ki bir yaşa, deyin gülün gəzin qoşa, ömrü xoşbəxt vurun başa sevənlər. Sevgi baxmaz ki bir yaşa, deyin gülün gəzin qoşa, ömrü xoşbəxt vurun başa sevənlər. Sevgi baxmaz ki bir yaşa, deyin gülün gəzin qoşa, ömrü xoşbəxt vurun başa sevənlər. Davam edirik xanımlar və bəylər. Gəlsin mahnılarımız. Leblebi koyduk taza, el vurduk basa basa. Her yerini beğendik, azıcık boydan kısa. Leblebi